Bəzi sosial şəbəkə istifadəçilərinin Güya Şuşada hərbi qulluqçumuzun vəfat etməsi ilə bağlı yaydığı xəbər həqiqətə uyğun deyil. Kanal 13 xəbər verir ki, bu barədə Müdafiə Nazirliyindən reportun sorğusuna cavab olaraq bildirilib. Eyni zamanda bildirir ki, Kəlbəcər rayonu ərazisində əsgər Şükürov Elmir İlhamoğlu qeyri-döyüş şəraitində vəfat edib. Faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar aparılır, məlumatda qeyd olunub.